Elə hara gedir ya Sərminaz? Bilmirəm. Hələ ki axtarıram. Nəyi axtarsan ayana? Denən mən də bilim də. Bəlkə mən tanıyıram. Tanımırsan da bala. Tanısaydın deyərdin. Hara gedirik? Bizim ikinci evimizə. İkinci evimiz nə dayı qız? Sizin burada ikinci eviniz də var? Bilmirəm. Mən xəbərim yoxdur. Nə evə gedirik? Hə. Fəxri, Cövdətin dediyini bibinə də de, qoy bilsin. Cövdətlə görüşdüm, dedim atam artıq alır. Dedi, sizin ikinci evinizdir. Aha. Aha, heç nə edə, daha üstünü vurub heç nə soruşmadı. Dedim, ayıb olar da. Bəs ev nə ev dayı Sərminaz? Bilmirəm, gedək, mən də birinci dəfə görəcəm. Bilmirsən, zara gedirik. Beşçə dəqiqə hövsələn bas, indi biləcək. Burada saxla. Qız mənə dedi ki, döngən dönən kimi soldakı birinci qapıdır. Bu ev olmalı. Sür, irəldə saxla. Ay Fəxri, bu nə evdir? Bilmirəm, xəbərim yoxdur. Ulduz, gəl. Bu da sənin sualının cavabı. İndi qardaşından soruş gör, Bənövşənin evində nə gəzir? Mən dədən aldıq nəfəsə də bələdən Fəxri. Hamınız məni qınıyırdınız. Mən o sözə inanmasaydım, belə kəskin hərəkət eləməzdim. Sür. Sür gedeyim, əynimi dəyişim, oradan gedeyim İmperiala. Gəl də gəl, orada niyə dayanmısan, gəl.
işten çıkarttım. Onun Sərvinazın yanında işlemeyinden benim haberim olmuyor. Bir müddetten sonra işçimin biri dedi ki, bəs belə belə həmin kadın evi satır. Özde ucuz qiymətə. Yani şor qiymətinə. Ben de baktım ki, münasibdir, pulunu verdim, aldım da. Sonra da mən nə bilərdim ki, belə söz söhbət çıxacaq. Yaxşı. Tutalım sən deyən kimidir. Bəs evdə niyə demirsən? Başımız qarışdı. Qarışdı da nə başımız? Özü də siz bilmirsiniz, sizin xəbəriniz yoxdur. Bəs Sərvinaza demişəm axı. Nəyi, ev almağı? Ya, maksudu vurmağımı. Neçə müddət idi həyəcan içində yaşayırdıq, nə varırdıq, nə inirdik bilmirdik. Həyəcandan qırılıb batmışdı be. Yadımdan çıxıb, da ona görə deyəməmişəm. Sən nə danışırsan, ay Çınar? Bənövşə rədd olub Bakıya gedəndən neçə vaxt sonra sən tutuldun? Sərvinaz da sənin bu söhbətini polisdə eşitdi. Dediyinlə düz gəlmir axı. Ulduz, sən Sərvinazın başısan yoxsa mənim? Qız, qurban olun, başımı dönüm, uzatmadan ha. Onsuz da Sərvinaz iki ayını bir başmağla diriyib ki, ayrılıram. Mənim də onun qabağında diz üstə durub yalvarmağa halım yoxdur ha. Ayrılır, ayrılsın. Sən mənim özümünküsən, sən mənim başımsan. Səni özüm bilib deyirəm. Məni qısma boğmaya salmayın. Düşəndə Fəxriyə dedi, onu başa sal. Mənim üstümə çox gəlməyin. Allaha and olsun, acığa düşüb yalandan deyərəm ki, eləmişəm, əcəb eləmişəm. Ulduz, mətbəx aşağıdadır. Get çaydan çörəkdən qoy. Səhər yeməyi yeməmişəm, get qadana. Get mənim başım, qurban olum. Get, get qardaşına qulluq elə, get. Ələskər nə edir? Zəhzad eləyir, nə bax gəlir? Bəri bax görüm. Abə Murad kişi nətərdir? Deyir, dilə tuturam, görüm gətirə bilirəmmi? Deyir, gətirsəydim evləndirərdik. Ba, ta denən toy var imiş ki. Ulduz, sən qardaşının canı, gözaltın olmamış olmaz. Kimlərdəndir?